Ramazan ayı boyunca gündəlik dualar, imsak və iftar vaxtları haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. 22 mart Ramazan ayının 12-ci günüdür. Qafqaz müsəlmanları idarəsinin açıqladığı Ramazan təqviminə əsasən, Bakıda imsak vaxtı saat 05:14-də, iftar isə 19:09-dadır. Ramazan ayının 12-ci gününün duası. Allahi, bu gün günahlarımı gizlətmək və iffət bağışlamaqla məni zinətləndir. Bu gün mənə qənaət və kifayətçilik libasını geyindir. Məni bu gün ədalət və insafa vadar et. Bu gün məni bütün qorxduğum şeylərdən amanda saxla. İsmetinə and verirəm. Ey qorxu içində olanların mühafizəçisi, Allah orucunuzu qəbul etsin.